Salam, əziz və dəyərli tamaşaçılar, hamınızı xoş gördük. Bugün möhtəşəm bir verilişimiz olacaq, çünki böyük sənətkarımız, xalq artisti Misə Qasımova bugün verilişimin qonağıdır. Birlikdə tort yiyəcəyik, çay içəcəyik, şirin söhbət edəcəyik. Növbə anonsundur. Günay, bəlkə də bu verilişə ona görə gəldim ki, sənlə bölüşüm. Ürəyimi açım, qoyum ortalığa. Mən bu depresiyadan çıxdım. Sizin dəvətinizdən sonra. İnsanların arif olması üçün məncə təkrir lazımdır. Mənim adım var, mənim sanım var, mənim evim var, nəyim var, nəyim var. 94-cü ildən ta bu günlərə qədər villam hələ tikilir. Bax, həmin o ulduz sənətkarımızdır. Xoş gördük, xoş gördük, xoş gördük. Xoş gördük, həqiqətən xoş gördük. Nə? Ay! Mənim sırğam elə sizə toxunub düşsün yerə. Amma mən biraz amma tək də yaraşır. Elə mi? Ona tək qalsın. Tək də yaraşır. Doğrudan çox gözəl, çox gözəl. Hamımızı xoş gördük. Nə gözəl gün. Eynim açıldı, əhvalım açıldı. İndi söhbət edəcəm. Nə üçün bugünə qədər mən belə mısmırıqmı sallayım, oturmuşum evdə. Sizin üçün elə darıxmışam ki. Mən də. Əslində, vallahi, mən də darıxmışam. Sadəcə müəyyən açıqlamalar var. Bəlkə bugünkü günümüzdən bu fürsətdən istifadə edib bu açıqlamalarla anlata biləcəyim ki, mən nə üçün suskun oturmuşam. Onda keçin, yuxarı başa. Keçək. Dəyərli sənətkarımız Nisə xanım Qasımova buradadır. Və Nisə xanımın çox hörmət bəslədiyi, bizim də eyni zamanda çox hörmət bəslədiyimiz Hüsnü Xətçi, Quran qiraətçisi Hacı Rəşad, xoş gördük sizi də burada. Xoş gördük. Necəsiz, siz necəsiz? Biz yaxşıyıq. Nisə xanım, mən hər zaman sizi çox hissiyyatlı bir xanım olaraq, sənətkarımız olaraq tanımışam. Amma son vaxtlar laf çox həssas olmuşsunuz deyəsən. Niyə, niyə elə olmuşsunuz? Bir an istədim efir xatirinə danışım bəzi məqamları, bəzi sualların cavabını. Amma indi özlüyümün xatirinə danışmaq istəyirəm. İnsan yaşa dolduqca daha kövrək olur. İnsan yaşa dolduqca həyatı daha dərin dərk eləyir. İnsan həyatı dərk elədikcə yaxşıları axtarır, daha çox gözəlliyi axtarır, daha çox ehtiram axtarır, daha çox əgər özü müəyyən qədər hörmət qazanıbsa, öz ünvanına hörmət axtardığı üçün bu qədər həssaslıq daha artıq kövrəkliyə çevrilir. Bax, budur mənim əsas sirrim, əsas sözüm. Amma bu o demək deyil ki, mən bugün sənətdən gedirəm və yaxud da oxumaq istəmirəm. Sadəcə həssaslığımdan dolayısı bir uzun müddət, ilki açıqlamam olsun sizə, bir depressiya yaşadım. Və onu da demək istəyirəm ki, Günay xanım, mən bu depressiyadan çıxdım. Sizin dəvətinizdən sonra. Yaxşı ki, Günay xanım mənə dəvət elədi, mən razılaşdım. Və peşman da deyiləm. O razılaşmaq, bu razılaşmaq məni bir depresiyadan çıxartdı. Yəni, bugün mən həqiqətən sevincliyəm ki, mən o depresiyadan çıxdım. Nədənlərini yavaş-yavaş açıqlayacağım. Və bugün çox şadım ki, mən Hacı Rəşad Qari ilə burada bərabərəm. Ona mən öz mənəvi evladım deyirəm, ona mən həm qardaşım deyirəm, ona mən həm dostum deyirəm. Və bugün də sevinirəm ki, çox sağ ol deyirəm Günay xanıma ki, məhz bugün ikimiz bərabər bu verilişdəyik. Siz sağ olun. Yəni, insan bilmir ki, başqa bir insan nələr yaşayır. Bax, orada deyirlər də. Yəni, mən həqiqətən də sizin o durumunuzu bilmirdim. Nə, bugün xoş mənə ki, bugün sizinlə birlikdə oturmuşuq və o durumdan çıxmışsınız. Mən istəyərim ki, elə sizə də sual ünvanlayım ki, əslində Nisə xanım sizi o qədər yəni, yüksək dəyərləndirir, bu cür dəyərləndirirsiniz böyük sənətkar tərəfindən. Necə bir hissdir? Mənim üçün böyük bir şərəfdir onun tərəfindən bu qədər dəyərləndirilməyim. Bəzən özünə deyirəm ki, mən çox abardırılam siz tərəfdən. Allah razı olsun, əlbəttə mənim üçün şərəfdir. Və hər halda mən tərif demirəm. İnsanlar dəyəri ehtiyacızlar. Bəzən insanlar təriflə dəyəri səhv salırlar. Olur ki, məsələn, birini çox həddindən artıq mədh edərsənsə, onun adı olar tərif. Bəli. Amma birinə heç bir zaman, heç stimul verici bir söz deməyəsən,
o həyatı, yəni o istedadına görə, nə bilim, o cəmiyyətdə olacağı bir yerinə görə bundan dolayı sıxılıb depressiya yaşaya bilər. Və beləliklə həyatda umudlar gedər. Və bu artıq insanı, belə deyək də, təriflə dəyərin arasındakı fərq ifratla təfrit kimidir. İfratla təfritində ifrata varacaqsan, nə təfritə inəcəksən. Bunların arasındakı yol dəyərdir. Biz insanlara dəyər verməliyik və ola bilər mənim də stimula ehtiyacım olduğum vaxtda Nisa xanım da mənim üçün çox dəyər verib və o dəyərlər istər-istəməz mənə də bir stimul verib. Stimuldan dolayı öz üzərimdə daha da işləməyə çalışmışam, nə qədər buna nail olmuşam bilmirəm. Necə başladı dostluğunuz? Valla, mən nə tarixi yadımdadır, nə günü yadımdadır. Sadəcə mənə belə gəlir ki, mən elə bir ki, Həcir Əşadı uzun illərdir tanıyıram. Amma get-gedə onun dünya görüşünə, onun savadına bəlli olandan sonra, yəni mən düşündüyümdən də çox artıq deyək ki, dərin təfəkkürə malik olduğunu görəndən sonra deyəsən mənim dostluğum o zaman başladı. Və mən düşünürdüm ki, nə olsun məndən yaşca kiçikdir, mən ona qardaşım da deyə bilərəm, oğlum da deyə bilərəm, dostum da deyə bilərəm. Axı biz təfəkkürən, qəlbən dostluq, bizim ağlımız dostluq eləyir, bizim dünyaya baxışımız dostluq eləyir. O ki, bayaq deyir Rəşad ki, hərdən stimul filan, əslində, o mənə stimul verir. İndi bu dəqiqə sosial şəbəkələrə baxırsan, nifrət, ifrat, nifrət, ifrat, nifrət. Axtarırsan ki, filan müğənnidən görəsən bir nə eşidəcəyəm, nə görəcəyəm. Görürsən ki, hər kəs özünün ailə yoldaşı kimi hesab elədiyi bir insanı belə abartıcı, şişirdici şəkildə, belə ifrat dərəcədə qələmə ver. Bunlar hamısı məni bezdirir, həqiqətən ürküdür məni, qaçıram bunlardan. Özümün o Instagram səhifəmə baxa bilmirəm. Yəni, nəsə açıb baxmaq istəyirəm, görəm ki, nələr var. Amma belə bir gənclik görəndə, belə bir gənc görəndə, onunla ünsiyyət quranda deyirsən, of bə, həyat varmış, həyat onlardan ibarət deyilmiş. Bax, mənim dostluğum bu dostluqdur. Nisə xanım, bəs məşhur müğənnilər arasında varmı dostlarınız? Adətən deyirlər ki, eyni sahənin adamlarından dostu olmaz. Olmaz. Onlar düz deyirlər, haqlı deyirlər. Çünki zamanla bir müğənnini özvə dost biləndə, valla mən tam səmimi deyirəm, bir zamanlar keçir, bilirsiniz, insanların çoxluğu, çox faizləri şöhrət pərəst olurlar. Və insanların çoxluğu mal dövlət sahibi olmaq istəyirlər. Mal dövlət təki maddiyyətdən getmir. Yəni, mənim şöhrətim var, mənim adım var, mənim sanım var, mənim evim var, nəyim var, nəyim var. Bu kimi şeylər insana təsir göstərir. Və o cür insanlarla, o cür müğənnilərlə dostluq eləməkdən mən şuuru sürətlə qaçıram. Çünki, misal var, mənki onlarla tutmaz. Belə bir söz vardır. Tutmur, alınmır. Amma sağlam münasibətlərim var. Amma ehtiyac varsa qarşı tərəfə bir məsləhət vermək, bir sözdə, bir nədəsə yardım eləmək mənim gözüm üstə. Niyə? Bu Nisə Qasımova olaraq hələ bugünə qədər yadına gəlmir, ağlına belə gəlmir ki, nə vaxtsa özü üçün və böyük şöhrəti üçün yaşayıb. Ömründə bu şey olmayıb, Həci, inan Allaha. Ömründə bu olmayıb birincilik iddiasında, halbuki mənim çevrəmdə olanlar da, məni uzaqdan, yaxından tanıyanlar da bilirlər ki, mən istəsəydim onun arxamda dayana biləcək yaxşı adamın palında giyinərdim, paltarında giyinərdim, evdə tikdirərdim, maşını da aldırardım, şöhrət də yığardım özümə, şan da yığardım özümə. Amma nədən? Nəticə. Nəticə mənim üzərimdə neçə-neçə damğa olacaq. Neçə damğa? Bir damğa, iki damğa, beş damğa. Bəs mən ailəmə necə baxaram, uşaqlarıma necə baxaram, anamın, atamın, dədəmin, nənəmin, nəvələrimin üzlə necə baxaram, nə yolla mən bunu qazandım, hansı hesablarla bunu mən qazandım. Bax, Günay xanım, yenə də deyirəm, həyatda səhvsiz insan yoxdur. Amma biz hər gün deyirik ki, Allahım, bizi bu günahlardan uzaqlaşdır.
bizi bu səhvlərdən uzaqlaşdır. Nə olar səhv yola düşməyik, nə olar səhv işlər görməyik, səhv danışmayaq. Bəlkə də bugün burada səhv danışdıqlarım var, kimsə səhv başa düşə bilər. Mənim istəyim odur ki, ən azından əgər biz nə vaxtsa səhv eləmişiksə, gənclər bu səhvlərə yol verməsinlər. Nisə xanım, siz layiq olduğunuz yerdəsizmi? Allahın nəzərində hə, mən layiq olduğum yerdəyəm. Yəni Allah Taala məni hansı yerə deyək ki, yerləşdiribsə, hansı yeri mənə lazım bilibsə, o yerdəyəm mən. Mən razıyam öz mövqeyimdən də, öz dayandığım belə deyək, piyestalda da bir deyəm bilmirəm, iki deyəm bilmirəm, üç deyəm, axırdan birinciyəm bilmirəm. Amma mən çox razıyam, həqiqətən çox razıyam. Çünki mənə ən azından bundan sonra güclü mənəviyyat lazımdır. Yəni danışdıqlarımın sahibi olmaq üçün daha güclü mənəviyyat lazımdır Günay xanım. Doğrudan razıyam. Baxın, əlhəmdülillah, evim var, eşiyim var, ayağımı yerdən götürən bir araba var, hə? Suyum var, çörəyim var, maaşım var, ağlım başımda. Mənə düşünürəm ki, bundan artıq nə lazımdır? Hə, o da var. 94-cü ildən, baxın, 3 aya tikilmədi o villa. 9 aya tikilmədi, 3 ilə tikilmədi, 5 ilə tikilmədi. 94-cü ildən ta bu günlərə qədər kənddə olan villam hələ tikilir. Məyər mən istəsəydim, o 3 aya tikilməzdi mi? Ooo! Moskvadan əvvəl də, Moskvadan sonra da, bugün də. Mən istəsəydim, amma mən istəmirəm sosial şəbəkələrdə onlar kimi görünəm. Mən istəmirəm ki, bir sosial şəbəkədə 300-500 adam varsa məni like eləyənlər. Mən onları məyus eləmək istəmirəm. O 100 nəfər, o 300 nəfər, bəlkə 5000 nəfər, o sayları heç baxmıram. Nə qədər like-lar var, elə hamı edirəm ki, çox sağ olsunlar. Onları mən məyus eləmək istəmirəm. Necə ki, ailəmi məyus eləmək istəmirəm, mən tamaşaçıları da, izləyiciləri də məyus eləmək istəmirəm. Ona görə təkrar edirəm ki, mən 94-dən bu günə qədər hələ mən o evi tam bitirməmişəm. Bu nə deməkdir? Hansı kənddədir eviniz? Xızı rayonu Altağac kəndi. Gedirsiniz mi ora? Gedirəm. Hərdən gedib baxıram və düzü divarları əlimi çəkirəm, o daşlara, o rəngə, o misal üçün o hələ tam tamamlanmamış pləkana. Gözlərim dolur, deyirəm ki, sizin heç bir vizdə, bir dənədə, bir zərrədə haram yoxdur. Nə torpağında, nə onun şebrində, nə onun aboyunda. Haram yoxdur. Bugündən sonra mənim evladlarım əgər orada yaşamaq istəsələr, o divarlardan ancaq paklıq, saflıq, düzlük və halallıq qoxusu gələcək. Günay, bəlkə də bu verilişə ona görə gəldim ki, səninlə bölüşüm, Rəşadla bölüşüm, ürəyimi açım, qoyum ortalığa. Bitdi, danışdım, ürəyim sakit oldu. Zaman əllərin əlinə dəyər, xoşbəxtlik o zaman qapımı döyər. Hər qapı səsinə əsər ürəyim, gəlmədikcə səndən küsər ürəyim. Hər qapı səsinə əsər ürəyim, gəlmədikcə səndən küsər ürəyim. Səndi xatirələr gözüm məni qarışıb gözümün yaşına düşür. Bəzən acılarım ən acılarım adamın ən şirin yaşına düşür. Bəzən acılarım ən acılarım adamın ən şirin yaşına düşür. İnsan olarıq, deyə açana qədər
ayrı qalarıq. Nə qədər qayğısız yaşamaq olar, bu yükü necə tək daşımaq olar. Nə qədər qayğısız yaşamaq olar, bu yükü necə tək daşımaq olar. Sənli xatirələr gözümdən mənim qarışıb gözümün yaşına düşür. Bəzən acılarım ən acılarım adamın ən şirin yaşına düşür. Bəzən acılarım ən acılarım adamın ən şirin yaşına düşür. Qarışıb gözümün yaşına düşür. Bəzən acılarım, ən acılarım adamın ən şirin yaşına düşür. Bəzən acılarım, ən acılarım adamın ən şirin yaşına düşür. Nə ilə əlaqələndirirsiniz? İnsan müdrüklük dövrünü mü yaşayır? Nisə xanım, məsələn, hamıdan çəkilib təkliyə, öz dünyasına çəkilib. Bu müdrüklük dövrüdürmü? Yoxsa hansı etapını yaşayır? Belə bir fraz ilə rastlaşdım o vaxtı. Sonra o mənim devizimə çevrildi. Həyatda birinci olmağa çalışma, bir inci olmağa çalış. Özüm üçün təhlil elədim, niyə görə birinci olmağa çalışma? Çünki adəti üzrə insanlar var tarix boyu birincilik iddiasında olublar, amma nə vaxtsa dönüb axırıncı olublar. Amma inci olsun, dəryanın dibində sədəf, sədəfin içində olur inci. İnsanlar həmişə o incinin axtarışında da axtarışda olur. Yəni inci axtarışı üçün çıxırlar. Tufan bilmirlər, nə bilim, hansısa bir hava şəraiti bilmirlər, amma o incinin ardınca gedirlər. Və beləliklə də mənə gəlir ki, belə başa düşdüm ki, inci olmaqla birinciliyi qazana bilərsən. Nəinki birinci olmaqla, yəni birinci ola bilərsən, yox. İnci olasan ki, Allah da səni birinci etsin. O ki, qaldı insan yaşadı olduqca müdrikləşmək məsələsinə, əlbəttə o da var. İnsanlar enerji yığmaq üçün, insanların arif olması üçün məncə təklik lazımdır. Özünüzü istəmsizmi dəyişəsiz? Çox sadə bir insansız, bilirəm ki. Sadə, məsələn, digər məşhurlar da var, ad çəkməyəcəm. Yəni, ulduz həyatı yaşayan insanlar da var. Əsr ulduzumuz sizsiz. Təşəkkür edirəm. Yəni, bunu söz xatirinə demirəm. Biz efirdə baxıb sevmişik sizi, ailəm çox sevib. Hər zaman yəni, bir kanalımız var idi, orada da sizi göstərəndə istər-istəməz bir anlıq dayanırdıq hamımız. O sarı saçlarına, o gözəlliyinə baxırdıq. Nə gözəl ki, illər dəyişib, amma siz heç dəyişməmsiniz. Yəni, nə o sadəliyinizi itirməmsiniz. Əslində, illər sonra çox özümü xoşbəxt hesab etdim ki, o qədər uzaqdan baxırdım ki, sizin yanınıza yaxınlaşmaq qismət oldu, həqiqətən də. Özümü dəyişmək? Yox. Xəyalımdan keçə bilərdim ki, mən bəlkə dəyişim, bəlkə başqa cür olum, münasibətlərim. İnsan özünü dəyişməyə cəhd eləyəndə, həqiqətən də onun münasibətləri də dəyişə bilər, danışıq da dəyişə bilər, bu da müvəqqət olar. Çünki insanın içində bir cövhər var ki, o odur. O odur, o özüdür zamanla. Yəni, yaş ötə bilər, zaman keçə bilər, sən nəsənsə osan. İnsan özünü necə dəyişməlidir, mən onu anlaya bilmirəm. İnsan daha ağıllaşa bilər, daha kamilləşə bilər, daha müdrik ola bilər. Əgər bu dəyişkənlik sayılırsa, qoy sayılsın, bu dəyişkənlik sayılsın. Amma zahirən dəyişmək, yəni yeri gəlmişkən onu demək istəyirəm ki, mən heç bir müğənninin özlərinə yaraşdırdığı bu gözəl əməliyyatlardır, bu imic dəyişkənliyidir, onlara irad tutmuram. Çünki hər bir fərd o özüdür.
zahiri ilə, daxili ilə o özüdür. Mən də özüməm. Dəyişmək mənlik deyil. Mən dəyişə bilmirəm və güman edirəm ki, mən ondan oyana dəyişə bilməyəcəm. Mən necə dəyişim? Bu sənət bir az özündən razılığı sevir. Hə, bu sənət, bəli, bu sənət əslində gerə-herə olmasın. İndi təəssüf ki, belədir də. Bu sənətdə nə qədər özündən razı olsa, mən izləmişəm belə insanları, özündən razı olan insanları. Onlar çox, yəni, maddi baxımdan çox irəli düşüblər. Məndən yoxdur, mən bir dənəyəm, mən misal üçün, belə deyək də, gündəmdə olan ifadələrlə desək, mən misal üçün konsertlərə bu qiymətə gedirəm, proqramlara bu qiymətə gedirəm, o qədər mən deyir ki, doğrudan da onlara böyük bir maddi imkanlar açır. Amma mən axı bayaq da dedim ki, mən o şeylərin dalınca qaçmamışam. Allah nə qismət eləyibsə, nə nəsib eləyibsə, o qisməti, o nəsibi düzgün nəsibimlə yaşayım, düzgün reallığımla yaşayım. Mən öz xasiyyətimdə də bəzən elə məqamlar olur ki, düşünmədən, məsələn, ola bilər, nəyəsə yox demişəm, düşünmədən nəyəsə hə demişəm. Bax, bu hərdən bir düşünmədən verdiyim cavablar ki, mənə fəsadlar törədib, o xasiyyətimi xoşlamıram. Bəlkə də mənim elə bayaq dediyim o depressiya, bayaq mənim dediyim o tənha qalmaq istəyirəm, heç kəsi görmək istəyirəm. Bəlkə də ona görədir. Yəni, mən özlüyümdən qaçmaq istəmirəm, necə varam elə. Əziz tamaşaçılar, inarsız ki, ilk dəfədir ki, canlı yayım eləyəcəm, yəni verilişin zamanında. Bilirəm ki, mənim kimi çoxları Dənizə xanım üçün darıxmışdılar. Bəlkə kimisə sualı var, istəyərdim ki, canlı yayın vasitəsilə Instagramdan ünvanlasınlar. Xoş gördük. Günay deyir ki, neçə müddətdən sonra ilk dəfədir ki, Dənizə xanımla canlı yayımda bizim verilişdik. Çox şadam Günayım. Mən sənin hesabından, sənin Instagram səhifəndən bütün izləyiciləri, bütün tamaşaçıları salamlayıram. Mən də, Həci Rəşad da, eynən, buradakı kameraman dostlarımız da, hamımız sizi salamlayırıq. Çox maraqlı söhbətimiz var burada, çox gözəl belə nüanslara toxunduq. Hamısını açıqlamıram, verilişə baxarsınız, ulduzlu yayım. Əziz və dəyərli izləyicilər, Instagram dostlarımız, yəqin ki, Nisə xanım üçün darıxmısınız. Mənim kimi siz də həsrətindəydiniz. Var mı sualınız? Kimin nə sualı varsa istəyərdim ki, bu yaxın, bu 5 dəqiqə ərzində Nisə xanıma sualınızı yazın, cavablasın. Moskvadan yazıblar, xoş gördük sizi, salamlayırıq. Xoş gördük. Gəlmişkən, Moskvaya getmirsiniz daha? Yox, daha gedmirəm. Qorxuram bu dəfə getsəm, bir dəfəli qalacaq, orada istəmirəm. Elə Bakımız yaxşıdır. Digər izləyicilərimizin Nisə xanım, 4 divar, 1 siqar, onu ifa edin. Bəs də, onu oxuduq bir dəfə, bitdi, getdi. İnşallah yaxın gələcəkdə çox yaxşı bir lirika olacaq. Onu oxuyaram. Cenk İçdən, tanıyırsınızmı? Cenk İçdən, tanış gəlir. Biz də Azərbaycanda Cenk İçdən, deyəsən. Xoş gördük. Çox-çox selamlar yazmış. Əleyküm selam, əleyküm. Daha sonra uzun ömür, can sağlığı arzulurlar sizə. Var olasınız, var olasınız. Çox sağ olun. Çox təşəkkür edirəm, sağ olun. Ən dəyər verdiyim sanatçılardan biri Cenk İçdən yazıb. Çox sağ olsun, var olsun. Biz səni dəyərləndiririk. Cenk İçdən bizdə Bakıda çalışmışdı, böyük bir prodüser vəzifəsində. Gözəl layihələri var idi. Mən də salamlayıram onu, onun ailəsinə, əzizlərinə, doğmalarına. Buradan salamlar göndərirəm. Hörmətlərimlə. Daha sonra Xınalıqdan sizə sevgilər yazıblar. Niyə gec-gec görünürsünüz? Sual veriblər sizə. Bu suallar niyə gec-gec görünürsünüz? Yəqin ki, artıq o suallardan utanacağım və tez-tez görünməyə başlayacağım inşallah. Görünəcəyəm. Günayın verişində, ulduzlu yayımda biraz özümə toxtaqlıq verdim. Yəni, ürəyimdə olan fikirləri, sözləri dedim, hər nə var idi, ürəyimi boşaltdım. İnşallah yavaş-yavaş ürəyimi mahnılarla doldurub sizin görüşünüzə gələcəyim. Söz verirəm, söz. İsmira xanım yazıb, canlı karifeyimiz. Həqiqətən də canlı karifeyimizsiniz. Təşəkkür edirəm, sağ olun. Sarışın gözəlimizsiniz. Sizə salam yolluyorlar izləyicilər.
Dünyalar gözəl yazıb Orxan adlı izləyicimiz. Təşəkkür edirəm, çox sağ olsunlar. Gözəlliyiniz başınıza bəla olubmu Nisə xanım? Mən şablon səslənsə əslində, də. Əslində Günaycan, mən gözəl deyiləm. Mən sadəcə yəqin belə bir yəni müəyyən xüsusiyyətlər var ki, o mənim üzümdə, danışığımda özüm bir üzə verir. Onu gözəl sayılır. Mən gözəl deyiləm axı. Yazıqcım, hardan gözəl? Bəs yazıq gözəllər nə edəsinlər? Bəs gözəl necə olmalıdır? Vallahi bilmirəm necə olmalıdır. Biz saçımızı saraldırıq, biz nə bilim gözümüzə linzə qoyuruq, hamısı sizdə təbii. Allah canı sağ eləsin, yeni mahnılar gözləyirik. İnşallah, inşallah. Yazdırmısınız yoxsa hələ yazacaqsınız? Yazdırıram, artıq hazırlıq gedir. Moskvadan yenə də salamlar, ağdamlılar salamlar göndərir. Aleyküm salam. Aleyküm salam. Bu yaşda bu gözəllik. Hamınızı öpürəm, çox sağ olun. Bir izləyicimiz yazıb ki, Zümzümə edində, yəni bir neçə izləyicimiz xahiş edir. Hansısa bir mahnını məhz Instagram izləyicilərimiz üçün izləyərdiniz? Həmişə mənim beynimdə bir musiqi var, onu hər kəs üçün oxuyuram. Eşqə yurdi səsinə Qocalıq gəlsənə qəm Dönərəm gəncləşərəm Tək sən səslə məni Eşkə yurdi səsinəm Qocalıq gəlsənə qəm Bəli, dönərəm gəncləşərəm Tək sən səslə məni Yəni, yaş, ömür, gün Bunlar hamısı öz axarında Amma həqiqətən Mən istəyənlərin görüşünə hər zaman gəlirəm Və gələcəm də Çox sağ olun Öpürəm İzləyicilərimizə dərin təşəkkürümüzü bildiririk Bu baxın, siz mi çəkmişsiniz? Baxın, Bəli. Mən nə göstərirəm sizə Bu, Həcir Rəşad Qarinin mənə olan Bir gözəl bir əsərdir Mənə belə gəlir ki Bundan dəyərli, bundan gözəl bir əsər ola bilməz. Bunu ilk aldığım gün evdə çox baxdım, çox kövrəldim. Nəhayət ki, Həcir Rəşad mənim də belə deyək ki, obrazımı bir ayə ilə tamamladı. Onu da demək istəyirəm ki, ilk dəfə mən Həcirin əsərlərində Ulundərin də əsərin gördüm, Mehriban xanımın da əsərin gördüm, Michael Jackson da əsərin gördüm, Üzeyir bəyin əsərin gördüm, Şah İsmail Xətai və bir çox böyük ədiblərimizin, böyük mütəfəkkirlərimizin, ziyalılarımızın xəttatlığını gördüm. Və həmişə də o arzudaydım ki, heç xəbəri yox idi mənim arzumdan, o arzudaydım ki, əgər mən layiqəmsə, mənim də obrazım belə bir bir ayə ilə. Ayədən də xəbərim yox idi. İndi mən istəyirəm ki, Həcir Rəşad bunun haqqında özü fikirlərini söyləsin. Qəlbən istəmişdi. Qəlbən istəmişəm, xəyalımdan keçib. Başının bu hissəsi tərəfindən əliflərdir. Əlifin içində vav hərfləridir. Əlif düz yolu, haqq yolu göstərir. Vav kainatda ehtiva olma, yəni irfan deyilən bir elm var oradadır. Vav həm də ana bətnindəki olan uşağı xatırladır. Daha sonra burada Lə iləhə illallah yazılıb. Yəni, həm Quranda ayələrdən, ayələrin içində olan bir sözdür, həm də İslamın şüarı olduğuna görə. Digərləri isə burada Bismillah yazılıb. Digərləri isə burada xəttatlıqda hərəkələrdən istifadə olunub. Hərəkələr, o hərəkələrin də bəzisi, yəni not, şəklini alıb burada, yəni musiqisi olduğunu yəni, bildirir Nisə xanımın. Yəni belə. Gözəl. Allah razı olsun. Əllərinizə yəni, sağlıq, türklər sağ demişkən. Çox sağ olun, təşəkkür edirəm hər ikinizə. Estağfurullah, Nisə xanım, mən sizə minnətdaram. Estağfurullah, mən minnətdaram. Siz dəyərlisiniz, yalnız mənim üçün deyil, eyni zamanda Azərbaycan xalqı üçün, mənim ailəm üçün, o ailəm də o insanların, yəni o vətəndaşların, vətəndaşlardan biridir. Mənim valideynlərim hər zaman sizə böyük rəğbətisi duyublar. Mən də elə böyümüşəm. Hər zaman böyük hörmətim olub. Qəlbimdə böyük məhəbbətim olub sizə. Sizə uzun ömür, can sağlığı arzulayıram. Nə qədər tanıram, ünvanlı bu qədər sözlər deyiləm də, həqiqətən. Yox, bu... Tam səmmi deyirəm. Yəni, mən indi çox deyərsək bu qədər rəğbətimiz olmuşdur. Mütəvazülüyü də ilə gəlir. Kövrələ bilərəm, ona görə belə... Amma...
Söz gəlibsə ona demək lazımdır. Bəli, əlbəttə. Qonaqlarım var idi, Ağadadaş Ağayev çox gözəl söz söylədi. Dedi ki, bəs mən bu sözü indi deməyəcəmsə, bəs nə vaxt deyəcəm? İndi demək istəyirəm mən bu sözü. Mən bu çox sözü indi demək istəyirəm sizə. Çox ona görə olun, təşəkkür edirəm diqqətinizə görə, əziz tamaşaçılar, sizə də. Bugün bizi izlədinizsə, çox sağ olun, gələn həftəyə qədər Allah'a əmanət olun. Biz təşəkkür edirik, mən rica edirəm buradan, yəni efir vasitəsilə ailəyə, sizin ailə özünə mən təşəkkürümü bildirirəm ki, yəni bugünlərə qədər Nisə Qasımova ünvanına olan sevgilər ki var, inanın ki, o sevgilər məndə daha çoxdur. Minnətdaram hər şeyə görə. Çox sağ olun, çox sağ olun. Siz sağ olun ki, gəldiniz. Bilirəm ki, çox verilişlər sizdən rica edir. Onların da arzusudur sizinlə görüşmək. Amma nə yaxşı Allah ki... Allah nəsib eləsin. Bəli, mənim bəxtimə düşdü bugün sizinlə həm söhbət olmaq. Diqqətinizə görə təşəkkür edirik. Çok çetindir, beni sana bağlayan senin mehabbetin.